Əlillərin əmək hüquqlarının qorunması və onlara əmək şəraitinin yaradılması qanunvericiliklə tənzimlənir. Onlara işlədikləri yerdə qanunla əlavə hüquqlar verilir. Bu, əsasən onların məzuniyyət hüququ, iş vaxtı və digər normalarında hiss olunur. Əmək məcəlləsinin 16-cı maddəsinə əsasən qadınlara, əlillərə, yaşı 18-dən az olan və sosial müdafiəyə ehtiyacı olan digər şəxslərə əmək münasibətlərində güzəştlərin, imtiyazların və əlavə təminatların müəyyən edilməsi ayrı seçkilik hesab edilmir. Bu və digər mövzuların praktiki izahı və əmək qanunvericiliyinin praktiki izahı kitabında da tanış ola bilərsiniz. Əlilliyi olan şəxslərin hüquqları haqqında qanunun 21-ci maddəsinə əsasən, əlilliyi olan şəxslərin digər şəxslərlə bərabər səviyyədə əmək fəaliyyəti ilə məşğul olmaq, o cümlədən açıq, inklüziv və müyəssər iş şəraitində sərbəst seçdiyi və ya qəbul etdiyi əmək bazarında iştirak etməklə öz yaşayışını təmin etmək hüququ vardır. Əmək münasibətlərində əlillik əlamətinə görə hər hansı ayrı seçkiliyə yol verilməsi, habelə kollektiv və əmək müqavilələrində digər işçilərlə münasibətdə əlilliyi olan şəxslərin əmək hüquqlarının məhdudlaşdırılması qadağandır. Müəssisənin ləğv edilməsi halları istisna olmaqla, müddətindən asılı olmayaraq reabilitasiya müəssisəsində və digər reabilitasiya subyektlərində müalicə keçən əlilliyi olan şəxslərlə bağlanmış əmək müqaviləsinin işə götürən tərəfindən ləğv edilməsinə yol verilmir. Əlillərin sosial müdafiəsi haqqında qanunun 24-cü maddəsinə əsasən, əlillərin yaradıcılıq və istehsal qabiliyyətinin həyata keçirilməsi məqsədi ilə və fərdi bərpa proqramları nəzərə almaqla, onların adi iş şəraiti olan müəssisələrdə, idarələrdə və təşkilatlarda əlillərin əməyini tətbiq edən ixtisaslaşdırılmış müəssisələrdə, sexlərdə və sahələrdə işləmək, habelə sahibkarlıq fəaliyyəti və qanunla qadağan edilməyən başqa fəaliyyət ilə məşğul olmaq hüququnu təmin edilir. Əlillərin sosial müdafiəsi haqqında qanunun 29-cu maddəsinə əsasən, əlillərə illik məzuniyyətlər mövcud qanunvericiliklə müəyyən edilmiş minimum məzuniyyət müddətinin 2 mislindən az olmayaraq verilir. Əlillərə azı 1 təqvim ayı müddətində ödənişsiz məzuniyyət verilir. 1 və 2-ci qrup əlillər üçün həftədə 36 saatdan çox olmayan qısaldılmış iş vaxtı müəyyən edilir. İşə qəbul zamanı əlillər üçün sınaq müəyyən edilmir. İşçilərin sayı və ya ştatı ixtisar edilərkən ixtisas dərəcəsi bərabər olduqda əlillərin işdə saxlamaq üçün üstünlük hüququ vardır. Əmək vəzifələrini yerinə yetirərkən xəsarət alıb şikəst olmuş və bu səbəbdən əmək qabiliyyətini itirmiş birinci və ikinci qrup əlillərin işləmədiyi müddət onların ümumi və fasiləsiz iş stajına daxil edilir. Əmək məcəlləsinin 66-cı maddəsinə əsasən vətənin müdafiəsi, azadlığı və ərazi bütövlüyünün uğrunda hərbi əməliyyatlarda xəsarət almış və əlil olmuş işçilər attestasiya olunmur. Əmək məcəlləsinin 91-ci maddəsinə əsasən qısaldılmış iş vaxtının müddəti həftə ərzində 16 yaşına da işçilər üçün 24 saatdan 16 yaşdan 18 yaşına da işçilər üçün və 1-2 qrup əlil olan işçilər üçün həmçinin hamilə və yarım yaş yarıma dək uşağı olan qadınlar və 3 yaşına dək uşağını tək başına böyüdən valideynlər üçün 36 saatdan artıq olmamalıdır. Əmək məcəlləsinin 94-cü maddəsinin əsasən işçinin səhhəti və fizioloji vəziyyəti, habelə xroniki xəstəliyi olan uşağının və digər ailə üzvünün səhhəti müvafiq tibbi rəyə görə əmək funksiyasının natamam iş vaxtında yerinə yetirilməsini tələb edərsə, habelə 14 yaşına çatmamış yaxud sağlamlıq imkanları məhdud uşağı olan qadınlara ərizələri ilə işə götürən natamam iş vaxtı müəyyən etməlidir. Əmək məcəlləsinin 119-cu maddəsinə əsasən, əlliyin qrupundan, səbəbindən və müddətindən asılı olmayaraq, işləyən əlillərə və sağlamlıq imkanları məhdud olan 18 yaşına işçilərə əmək məzuniyyəti 42 təqvim gündən az olmayaraq verilir.